müasir müstəqil Azərbaycan dövlətinin qurucusu, ümummilli lider Heydər Əliyevin anadan olduğu gündür. 1923-cü ildə Naxçıvanda doğulan dahi şəxsiyyət xalqı xaosdan xilas edərək ölkənin inkişafının təməlini atıb. Bu gün də ölkəmizdə böyük ehtiramla qeyd olunur. Onun zəngin irsi və dövlətçilik təcrübəsi öyrənilir. Heydər Aliyev's birthday is an important day in Azerbaijan. He was born on May 10, 1923. He is known as a great leader and the founder of modern Azerbaijan. During his life, he did many important things for the country. People remember Heydər Aliyev with great respect and love. Every year on his birthday, many events are organized in different cities. Heydər Aliyev's ideas and legacies still live today. Many people follow his path and respect his work. He will always be one of the most important leaders of Azerbaijan. Heydər Əlizoğlu Əliyev 1923-cü il 10 may tarixində Naxçıvan şəhərindən doğmuşdur. Heydər Əliyevin atası Əli Rza Əliyev, anası İzzət xanım olmuşdur. Ailədə 5 oğlan, 3 qız olmaqda 8 övlad olmuşdurlar. Heydər Əliyev ailədə 8 övladın 4-cüsü idi. Heydər Əliyevin atası dəmir yol işçisi, anası İzzət xanım isə evdar qadın idi. Heydər Əliyevin ailəsinin sadə görünməsinə baxmayaraq, Azərbaycan elminə və mədəniyyətdən böyük töhfə verən şəxsiyyətlər yetişdirmişdir. Qardaşları Aqil Əliyev və Cəlal Əliyev akademik, Hüseyn Əliyev isə xalq rəssamı olmuşdur. Heydər Əliyev və Zərifə Əliyeva Azərbaycanın ən tanınmış və nüfuzlu cütlüklərindən biri olub. Onların münasibəti həm sevgi, həm də qarşılıqlı hörmət üzərinə qurulmuşdur. Onlar 1940-cı illərin sonlarında tanış olub, 1948-ci ildə evləniblər. Bu evlilikdən 2 övladları dünyaya gəlib, İlham Əliyev və Sevil Əliyev. Heydər Əliyev həyat yoldaşı haqqında çox təsirli sözlər deyib, məşhurlarından biri belədir. Zərifə mənim həyatımın mənası idi, o mənim üçün tək həyat yoldaşı deyil, həm də ən yaxın dost, etibarlı sirdaşı. Başqa bir fikirdə isə onun yoxluğunu belə ifadə edib, onun itkisi mənim üçün çox ağırdır, mən bu itkini heç vaxtında bilmərəm. Onların sevgisi sadəcə şəxsi münasibət deyil, həm də Azərbaycan cəmiyyətində sədaqət və ailə dəyərlərinin simvolu kimi qəbul olunur. Azərbaycana Heydər Əliyev siyasi kursunu uğurla davam etdirən cənab Prezident İlham Əliyev başçılıq edir. O, həm ölkə daxilində sabitliyin və inkişafın təmin olunması, həm də beynəlxalq Azərbaycan müstəqilliyinin möhkəmləndirilməsi istiqamətində mühüm addımlar atır. Bu siyasət nəticəsində ölkəmiz güclü, müstəqil və böyük nüfuza malik bir dövlət kimi tanınır. Heydər Əliyev Azərbaycan dövlətinin inkişafına mühüm rol oynamışdır. Onun təhsil siyasəti ölkənin davamlı inkişafına, güclü cəmiyyətin formalaşmasına və milli mənəvi dəyərlərin qorunmasına xidmət etmişdir. Təhsil sistemi Azərbaycanın gələcəyini təmin edən bir sistemdir. Heydər Əliyevin peşə təhsilinə verdiyi önəm nəticəsində Azərbaycanda bu sahə inkişaf etmiş, bölgələrdə peşə məktəbləri yaradılmışdır. Bu siyasət bu gün Cəlilabad Dövlət Peşə Təhsil Mərkəzinin fəaliyyətində davam edir. Mərkəz müasir avadanlıqlarla təmin olunaraq müxtəlif ixtisaslar üzrə kadrlar hazırlayır və gənclərin işə təmin olunmasına, regionun iqtisadi inkişafına töhfə verir.
Heydər Əliyev Azərbaycan mədəniyyətini və milli mənəvi dəyərin qorunması, inkişafı və dünyanın tanıdılması üçün əvəzsiz xidmətlər göstərmiş dahi liderdir. Həm Sovet dövründə, həm də müstəqillik illərində o, mədəniyyəti, xalqın varlığının əsasını hesab edərək teatr, musiqi, ədəbiyyat və təhsil inkişafına, sənət adamlarına xüsusi qayğı göstərmiş, milli mədəni irsimizi uzatmışdır. Ulu öndər Heydər Əliyev Azərbaycanın rəhbərlik etdiyi bütün dövrlərdə təhsil, xüsusilə peşə texniki təhsilin inkişafına böyük önəm vermişdir. Onun təşəbbüsü ilə Respublikanın bir çox bölgələrində, o cümlədən kənd təsərrüfatı rayonlarında yerləşən peşə məktəbləri yaradılmış, tədris emalatxanaları və laboratoriyalar istifadəyə verilmişdir. Bu strategiya gənclərin peşə sahibi olaraq istehsalatda aktiv iştirakını təmin etmək və kadr potensialını gücləndirmək məqsədi daşıyır. Mən həmişə fəxr etmişəm. Bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.